Niyə sənin adınla bağlı maraqlıdır? Adın bütöv adındır belə. Bunu düzündürəndə nə olar? Niyə yəni? Bütöv adındırmı? Yoxsa özü? Bax, mən maraqlıdır. Xahiş edirəm, doğrudur. Bu, sənin anadan doğulanda, pasportda, şəxsiyyət vəsiqəsində yazılan adın niyə qurbanı? Bu dəqiqə mənim adım pasportda niyə yazılıbdır? Yəni, mən niyəyəm? Amma başqa bir adım da olubdur. Aha, başqa bir adı olubdur. Nə olubdur? Mən bunu ilk dəfə spesifikləşdim. İlk dəfə mənim verilişimdə deyim. Niyanın adı nə olubdur? Əvvəl adı. Deyir, qulaq asın. Verilişin axırı da deyəcəm. İzləmədə qalır. Görürsən, qız. Qız bilir də işi. Qız işi bilir də.